Salam, hər vaxtınız xeyir dəyərli müştərilərimiz. Allah şüzavan eləsin. Bu gün sizə Yeni Bakı yaşayış kompleksində elə bir mənzilimizlə tanış edəcəm ki, mənzilimizdə, şəhərcikdə yox, yoxdur. Yadıma düşənləri sayacağam, dəyərli müştərilərimiz. Yeraltı maşın parkovkamız, çıxarılışımız, liftimiz, qaz, qupça, 24 saat mühafizə xidməti, 24 saat işıq, su, dəyərli müştərilər, bu mənzildə yoxdur, yoxdur. Başlayırıq mənzilimizin koridorumuz. Girən kimi solda böyük paltar şkafımız, mənzilimiz yeni təmirdən çıxıb. Yevro təmir olunub, açıq rənglərdən istifadə olunub. Başlayırıq mənzilimizin yataq otağından. Bu mənzilimizin yataq otağıdır. Şəhərciyin parkına çox gözəl görüntüsü var. Yəni göstər zəhmət olmasa. 9 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Qurd Yeni Bakı yaşayış kompleksi şəhərciyin tam mərkəzində. Birinci həyətdə, dəyərli müştərilərimiz, 3 otaqlıdır. 4-cü mərtəbədir. Gördüyünüz mebellərimizin hamısı qalacaq. İndi isə keçirik İkinci yataq otağına. Yer çəkən mənzildir. Orta mərtəbə, orta mənzil. Bu ikinci yataq otağımız. İndi isə keçirik sanitar qovşağına. Bu da sanitar qovşağımızda, maşallah olsun. Sanitar qovşağımız çox gözəldir, genişdir, əladır, kabinamız var. 74 kvadrat metr, dəyərli müştərilərimiz. Mənzilimizin start qiyməti 139 min manatdır. Masazırda, Yeni Bakı yaşayış kompleksində qonaq otağımız, qonaq otağından mətbəxinə keçirik. Belə bir ara kəsməsi var. Yeri mərmərli, alt üst polla təchiz olunub. İstəsəniz buradan da aça bilərsiniz. Hər iki tərəfdən də açılır. Mətbəximiz. Mətbəx mebelimiz yığılıb, rəng seçimi həqiqətən çox gözəldir. Mənzilimizdə, dəyərli müştərilərimiz, görürsüz də, həqiqətən rəng seçimləri çox gözəldir. Yeni təmirli mənzillə işlənmiş mənzildə ən azından bir 15 min qabağa düşmüş olursunuz. Çünki mənzilimiz sıfırdır, yaşayış olmayıb. Kanalımıza abunə olun ki, növbəti mənzillərimizi görəsiniz. Sağ olun.